Xəbərə keçməzdən öncə videonu daha çox insana çatdırmaq üçün bəyənmənizi xahiş edirik. Ukrayna Silahlı Qüvvələri Xerson vilayətində addım-addım irəliləyir və ərazini işğalçılardan azad edir. Yeni xəbər Ukrayna istinadən xəbər verir ki, bunu Ukrayna Prezidenti Volodymyr Zelenski video müraciətində bildirib. Dövlət başçısı Rusiya hərbiçilərinə regionda mövqelərini möhkəmləndirməyə çalışdıqlarını da qeyd edib. Prezident bildirib ki, Ukraynanın Rusiyanın işğalına qarşı müdafiəsinin 150-ci günü artıq başa çatır və bu gün bir qədər əvvəlkilərin hamısına bənziyir. Yeni raket zərbələri. Bir çox ərazilərdə Donbasda, Xarkov vilayətində şiddətli döyüşlər gedir. Yenə də atəşlər. Amma bugün qələbəmizə doğru nə qədər irəlilədiyimizi göstərir. Bu da olacaq, dövlət başçısı deyib.